tarixə söykənən, ululardan qaynaqlanan, nəsildən nəslə ötürülən xeyirdualı işin sonucu ruzi bərəkətli olur. Duluzçuluq Masallı rayonunun Ərkivan qəsəbəsində eramızdan əvvəlki minillikdə təşəkkül tapıb və bugünəcən davam etdirilir. Tahir Cəfərov uzun illərdir ki, xalqımızın məişət və mədəniyyət nümunəsini özündə əks etdirən bu sənəti yaşadır. 40 ildən artıqdır ki, mərhum atası Abdullah kişinin miras qoyduğu sənətin ağırlığını, yükünü çiynində daşıyır. Tahir artıq bu sahədə ixtisaslaşıb, rifah halı üçün möhkəm zəmin yaradıb, illər keçdikcə püxtələşib, işin keyfiyyət və səmərəliliyini artırmağa çalışıb, rəqabət üstünlüyünə nail olub. 55 yaşlı keramika ustası deyir ki, əvvəllər bərni, nehrə, küp, kuzə, kasa, çölmək düzəldirdiksə, bugün məişətdə işlətdiyimiz müxtəlif formalı qablarla yanaşı, müasir tələbata uyğun məmulat nümunələri də hazırlayırıq. Ustanın sözlərinə görə, alıcılarda maraq yaratmaq üçün yaradıcı üsullardan istifadə etməlisən. Əllə hazırlanmasına rəğmən, qabların simmetrik formaya salınması bacarıq tələb edir. Müxtəlif formalı səhəng, güldan, dolça, dekorativ qablar, suvenirlər, bu yaradıcı insanın peşəkarlıq səviyyəsindən, zövqündən xəbər verir. Tahir hazırladığı gil qab nümunələrində yapma və oyma üsulunun uğurlu tətbiqinə nail olur. Müsahibimiz sonda vurğuladı ki, nə qədər yeni, müasir formalı qablara üstünlük versək belə, qədim məişət nümunələrimizə, eləcə də mədəni irsimizi yaşadanlara laqeyd münasibət bəsləməməliyik. Akif Ağayev, Elsivər Əliyev, Faiq Mirzə.